Hər vaxtınız xeyir olsun. Bugün qış üçün çox ləzzətli tərəvəzlərdən salat resepti bölüşürəm. 50 bankada bağlasanız az olacaq. Öncəliklə qırmızı və şirin biber götürmüşəm. Biberləri yuyub, içərisinin tumunu təmizləmişəm. Biberləri 4 yerə kəsib, yarım halqa şəkilində doğrayıram. Daha sonra təzə xiyarı öncədən yuyub təmizləmişəm, uçlarını da təmizlədikdən sonra xiyarı da iki yerə kəsib nazik doğrayıram. Dadlı qırmızı pomidoru da öncədən yuyub hazırlamışam. Pomidoru iki yerə kəsib bərk hissəsini təmizləyirəm. Pomidoru da gördüyünüz şəkildə doğrayıram. İki ədəd acı biberi iki yerə kəsib tumlarını təmizləyirəm. Acı biberi zövqə görə istifadə edə bilərsiniz. Acı biberi də nazik doğrayıram. Üç ədəd büyük soğanı iki yerə kəsirəm. Nazik-nazik doğrayıram. Bir dəstə cəfərini də xırda doğrayıram. Bir dəstə keşnişi xırda doğrayıram. İki baş sarımsağı təmizlədikdən sonra rəndənin iri gözündən keçirdirəm. Bütün tərəvəzləri hazırladıqdan sonra böyükləyəni əlavə edirəm. Üzərinə 2 xörək qaşığı şəkər tozu, 4 xörək qaşığı duz əlavə edirəm. 100 ml 9%-lik sirkə əlavə edirəm. ml 150 duru yağ əlavə edirəm. Bunları həll olana qədər qarışdırıram. Qarışdırdıqdan sonra pomidorun və digər tərəvəzlərin duzlandıqdan sonra biraz şirəsi çıxsın. Baxa bilərsiniz, çox gözəl şirəsi çıxıbdır. Hazır olduqdan sonra bankalara yığıram.
Qaşıqla üzərindən biraz basıram ki, boş yer qalmasın. Üzərinə əlavə su etməyəcəm. Tərəvəzlərin öz şirəsi pəs edəcək. Tərəvəzlərdən qalan bu şirəni də bankaların üzərinə əlavə edirəm. Qapaqla bağlayıram. Geniş bir qazana dəsmal yerləşdirirəm. Öncə bankaları qazana yerləşdirirəm. Üzərinə çıxacaq qədər soyuq su əlavə edirəm. Ocağın üzərinə yerləşdirib qoyuram, qaynara düşsün. Qaynara düşdü artıq. Qaynara düşdükdən sonra saata baxıram. 10 dəqiqə qaynadıram. Çox qaynatmayın. Tərəvəzlər o zaman boşalır. 10 dəqiqə qaynatdıqdan sonra ocağın üzərindən bankaları alıram. Yenədən qapağını açıram. İçərisindəki hava tamamilə çıxdıqdan sonra ağzını bərkidərək gözəl bağlayıram. Hazır olduqdan sonra isti şəkildə bankaları bu şəkildə gözlədirəm, soyuyana qədər tərpətmirəm. Budur artıq hazırdır. Soyduqdan sonra, sərin bir yerə qoyduqdan sonra bütün qış ərzində rahatlıqla istifadə edə bilərsiniz. Bu salatları 12 ay rahatlıqla saxlaya bilərsiniz. Bu salatı hər növ yeməyin yanında istifadə edə bilərsiniz. Həm görünüşünə, həm dadına çox heyran qalacağınız ləzzətli bir qışlıqdır. Bəyəndinizsə, fikirlərinizi bölüşüb videonu bəyənərək kanalıma dəstək olsanız çox şad olaram. Yeni videolarda görüşənə dək sağ olun.